Xoş gördük sizi, hörmətli CBC Sport tamaşaçıları. Elbir İdman növü üzrə Elbir İdman Təşkilatı və Dövlət Gömrük Komitəsi İdman Sağlamlı Mərkəzinin təşkil etdiyi Türkiyə və Azərbaycan idmançıları arasında Dostluq Kubok yarışından sizi salamlayırıq. Bir qədər sonra tədbirin rəsmi açılış hissəsi olacaq. Mərasim isə yeniyetmə idmançıların nümunəvi çıxışları ilə başladı və hazırda aparıcı tədbirlə bağlı tamaşaçılara ümumi məlumat verir. 5 döyüş nəzərdə tutulub, hörmət tamaşaçılar, bu dostluq görüşündə bir növ komanda yarışı, eyni zamanda təbii ki, hər döyüşün qalibi də ayrıca mükafatlandırılacaq. Kimlər üz-üzə gəlməlidir, bu barədə istədim məlumat verəm. Türkiyə idmançıları Alparslan Yöndəm, İsmail Koç, Mehmet Ali Yigit, Reis Topal və Fikrət Yigit. Azərbaycan tərəfdə mübarizə aparacaq idmançılar Nazim Turdiyev, Adil Heydəri, Elnur İlyasov, Arzu Babayev və Mübariz Həsənov. Təbii, hələ döyüşə qədər. Və budur artıq idmançılar. Ringə dəvət olunurlar. İlk döyüşün iştirakçıları Nazim Turdiyev Azərbaycan və Alparslan Yöndəm Türkiyə. Növbəti döyüş iştirakçısı Adil Heydəri Azərbaycan, İsmail Koç Türkiyə, Elnur İlyasov Azərbaycan, Mehmet Ali Yigit Türkiyə, Arzu Babayev Azərbaycan, Reis Topal Türkiyə və nəhayət Andy Hub ləqəbli Mübariz Həsənov və Fikrət Yigit Türkiyə. İdmançılar növbə ilə ringə dəvət olunurlar. Təbii ki, döyüşlər hansı üslubda olacaq? Bu barədə döyüşlərin gelişində sizə məlumat verəcəyəm. Azərbaycan və Türkiyə bayraqlarının müşayiəti ilə iştirakçılar artıq ringdədirlər. 5-5-ə mübarizə aparacaqlar və az öncə də qeyd etdiyim kimi hər döyüşdən sonra da döyüşlərin iştirakçılarının ayrıca mükafatlandırılması həyata keçiriləcək. Elbir İdman təşkilatının keçirdiyi yarışlarda bundan əvvəlki tədbirlər deyəmək. Bir neçə dəfə tədbir olub, tədbirlər təşkil olunub və təbii ki, həmin tədbirlər əksər olaraq CBC Sport kanalı vasitəsilə yayımlanıb və tədbirlərdə, təbii ki, şov elementlərdə bir çox hallarda olub. Bu dəfə bir qədər sir olaraq saxlanılıb, bilmirik. Bu dəfə də belə mi olacaq? Təbii ki, bütün bunlar döyüşlər başladıqda, yəni bu sirlər açılacaq, hörmət tamaşaçılar. Və tədbir artıq rəsmi hissəsi başlamaq üzrədir. Kimlər çıxış edəcək? Elbir İdman Təşkilatının Prezidenti Elçin Çobanzadə və Xətai rayon Yeni Azərbaycan Partiyasının sədri Millət Vəkili Hüseyin Bala Mirələmov. Çıxış üçün dəvət olunurlar və söz onlara verilir. Bəylər və gözəl xanımlar, hər birinizi ayrı-ayrı salamlayıram və xoş gəlmişsiniz deyirəm. Biz bu xüsusi gündə bir yerdə əmrəyik. Azərbaycanın lideri Heydərəvin doğasından doğan Azərbaycan bu gün öz intibah dövrünü yaşayır. İşlərimiz elə bitməlmişdir, gözəlmişlə şifayət edərdir. Dünyanın axtarışında olduğu sabitliyin bir ünvanı var, bizdən gələ bilməyə. Namusunu hiss etməyə, bayrağını yüksətməyə, cümlə gəndlər, müştaqdır, şanlı vətən, şanlı vətən, Azərbaycan, Azərbaycan. Hörmətli dostlar, hörmətli imançılar, xanımlar və cənablar, mən bugün böyük bir fərəh sizə gəldim buraya. Bugün bizim Azərbaycanın və qardaş Türkiyənin komandalar arasında yoldaşlıq görüşü keçirilir.
Mən hər iki komanda bizimdir. Mən hər iki komandaya bu arz edirəm. O güclülər qalib gəlsin. Və dostum için benim dedi, bugün bütün bunlar, bu cevap, bu özelliği, bu terakki, ulu önderimiz Heydar Aliyev'in siyasetini uğurla devam ettiren İlham Aliyev'in faaliyetini. Bak bizim sorumuzda bugün 56 metre buradan o yana solda Akşehir, Gözelli Şehir yararım. Karaşehir, bizim bu idma meydansamız Karaşehir'de yerleşirdi ama bugün bura Akşehir, Beyazşehir'di. Bu bizim ulanların arzularıydı. Çok şadam ki bizim Möhterem Prezidentimiz İlham Aliyev ulanların arzularını elde keserek Karaşehir'i Akşehir'e, Beyazşehir'e çeşirdi. Bu bizim insanların da arzuları hemşe A olsun, beyaz olsun. İnsanlarımız yaransız yaşasın, insanlarımız sabit içinde yaşasın. Bugün Azerbaycan dünyanın en stabil, en güzel ülkelerinden biridir. Biz bunu korumalıyız. Bunu korumak için de bir yol var. Bütün ülke, bütün insanlar Möhterem Prezidentin etrafında sık birleşmelidir. Sağ olun. Teşekkür ederim. Bir əliyle. Elbir İdman Təşkilatının Prezidenti Elçin Çobanzadə və Xətai rayon Yeni Azərbaycan Partiyasının sədri Millət Vəkili Hüseyin Balamirələmovun rəsmi hissədə çıxışlarını dinlədi, hörmətli tamaşaçılar. İndi hər iki dövlətin, həm Azərbaycanın, həm də ki Türkiyənin dövlət himni səslənəcək və bununla da bu tədbirin rəsmi hissəsinin son olacaq. Ardınca döyüşlər başlamalıdır.
Beləliklə, həm Türkiyənin, həm də ki, Azərbaycanın dövlət sivilləri səsləndi, hörmətli tamaşaçılar. İndi idmançılar ringdən döyüşlərə hazırlıq üçün yola salınmalıdır. Və bir qədər sonra növbə ilə döyüşlər başlayacaq. Görək, hansı xarakterli döyüşlər olacaq. Bir daha qeyd edim, hələ ki, bu suallar, belə demə mümkün bir sir olaraq saxlanılır və təbii ki, sürpriz olsun deyək, ümid edək ki, maraqlı, ümid edirik, inanırıq ki, maraqlı döyüşlər olacaq və təbii ki, yarışların keçirildiyi məkana toplaşanlar kişilər bu döyüşlərdən zövq alacaqlar. Yarışmasında sponsorların, təşkilatların böyük rolu var. Mən istərdim bir daha həmin təşkilatların adlarını çəkək və siz onları alqışlayasınız. Baş sponsorum İstanbul Reklam Şirkəti, sponsorum AAPARK, Milana Hospital, Sofsan Boyaları, Texnoliyarları, SAP Şirkəti, Payım Şirkəti, Təşkilatı Dəstək, Gənclərin Mədəniyyətlər Arası Əməkdaşlığı Ligası. Bir daha gör alışlayan bu sponsorları və biz keçid alırıq döyüşlərimizə. Çox maraqlı, güzəşsiz mübariz olacaq. Dostluq qoqudur, amma idmanda qayda var. Qalib məğlubiyyət olmalıdır. Qələbə qazanan uduzan tərəf mütləq şəkildə məlum olmalıdır. Onu da bu ring mənəşdəcək. Əziz dostlar, bugünkü turnirimizin dostluq qoqunda görüşü başa kimi sizləri təqdim etmək istəyirəm. Yaşlar idarə edəcək hakim inşallah Cəmalov. Ədalət təmsilçisi Riga yaxınlaşır. Bütün görüşlərdə həll edici olacaq hakim tərəfi. Beləliklə, dostlar, birinci görüşdə iştirak edəcək komandaların üzvlərinə dəvətləyik. İlk olaraq rəqib komandanın tək üzvü dəvət olunur. Beləliklə, Türkiyə firmasının üzvü Albostan göndər Türkiyə. Beləliklə, hörmətli tamaşaçılar, artıq döyüş iştirakçıları ringə dəvət olunurlar. Türkiyə tərəfdən ilk döyüşdə iştirak edəcək idmançı Alparslan Göndəm. Ringə doğru addımlayır. Və təbii ki, bu yarışların, bu ümumiyyətlə, yəni bu döyüşün daha maraqlı, daha rəngarəng olması üçün təşkilatçılar tərəfindən lazım olan bütün işlər görülüb. Yəni, bu dünya praktikasında da belədir. Bir növ bu döyüşlər, döyüş öz yerində, amma təbii ki, eyni zamanda bir şov elementləri də var. Türkiyə idmançısı ringə dəvət oldu da. Türkiyə musiqisi və Azərbaycan idmançısına ringə dəvət olunanda isə görə hansı musiqi səslənəcək? Nazim Turdiyev, Azərbaycan təmsilçisi. İdmançımızı gözləyirik. Nazim Turdiyev. Ringin qırmızı küncündə Türkiyə təmsilçisi, göy küncündə isə Azərbaycan idmançısı mübarizə aparacaq. Gəlmişkən, yarışları idarə edəcək hakim isə vətənimiz inşallah Cəmalovdur. Artıq ringdə də hakim və təbii ki, yarış iştirakçıları hər ikisi ringdə olduqdan sonra, rəqqasələr ringi tərk etdiyidən sonra artıq onlara son göstərişlər veriləcək və döyüş başlayacaq. Hər iki idmançı artıq ringdədir. Türkiyə tərəfdən Alparslan Göndəm, Azərbaycan tərəfdən Nazim Turdiyev. Təbii ki, bu cür döyüşlərin öncə mütləq şəkildə hakimin xüsusi təlimatları olur. İdmançılara təlimatlar verilir və hər raund
2 dəqiqə davam edəcək ümumilikdə. 3 raund nəzərdə tutulub və 5 döyüş. 1-ci raund artıq başlamaq üzrədir və bununla bağlı lövbə, yəni 1-ci raundun başlaması ilə bağlı lövbə tamaşaçılara nümayiş olunur. Döyüşün başlamasını gözləyirik. İnşallah Camalov yarışları idarə edəcəyi hakim hər iki idmançını ringin mərkəzinə çağırır. Hər şey hazırdır və döyüş başlayacaq indi. Bir qədər ilk zərbələr, sanki müəyyən qədər bir imitasiya xarakterli, yəni şov elementləri də var. Bundan əvvəlki Elbir təşkilatının keçirdiyi digər yarışlarda da bunun şahidi olmuşuq. Daha çox karate idman dövünə xas olan elementlər var. Əl-ayaq zərbələri və təbii ki, bir ay qeyd edim, şov elementləri də öz yerində. İdmançımız indi zərbə endirərkən ayağa sürüşdü yerə yıxıldı Nazim Turdiyev. Hələ ki, çox bərk deyənib Alparslan Yöndəm Türkiyə təmsilçisi. Sanki işlər tam olaraq qaydasında getmir kimi görünür Nazim Turdiyevdə. Ayağının sürüşdüyünü, yəni ringin sürüşkən olduğunu bildirir. Amma məsələ burasında da Türkiyə idmançısı da eyni ringdə çıxış edir. Onun ayağı niyə sürüşmür? Hələ ki, bir neçə zərbə indirib Alparslan Yöndəm. Hakim Türkiyə idmançısına yaxınlaşır Alparslan Yöndəm. Sanki bir qadağan olunmuş zərbə mi qeyd alındı? Döyüş davam edir, hər şey qaydasındadır. Birinci raund bitdi. Hər halda birinci raundda Türkiyə idmançısının endirdiyi zərbələrin sayının daha çox olduğunu deyək. Nazim Turdiyev də sanki işlər tam olaraq qaydasında getmir. Hətta ringdən belə şikayətləndi. İkinci raund başlayacaq bir qədər sonra. Bir ayaq zərbəsi keçirdi burada Nazim Turdiyev rəqibin başından, amma raund olaq əvvəlində Türk idmançısı bax bu zərbəsi yadda qalar olmuşdu, çevrilərək Nazimin başına zərbə indirmişdi. Bu zərbəsi yaxşı alınmadı Nazimin. Təkrar görüntülər birinci raunddan izləyirik. Görək ikinci raund nələr olacaq. Bir də təkrar edim. 3 raundluq döyüşlərdir. Hər raund 2 dəqiqə davam etməlidir. Daha çox müəyyən qədər qeyd edim ki, Kyokushinka idman növün elementlərini görürəm. Çünki karatedə fərqi yoxdur, yəni hansı Shotokan və ya VKF əllə baş nahiyyəsində, yəni üz nahiyyəsində kontakt olmadan, yəni tam kontakt olmadan zərbələr var, amma bu idmançıların heç biri görürük, əllə başa zərbə endirmirlər. Daha çox başa endirilən zərbələr ayaqla. Ayaqdan istifadə olunmaqla baş zərbələr endirilir. Yəni bu mənada, yəni Kyokushinka idman növündə də məhz bu cürdür. Əllə bədənə, ən yaxşı halda bədənə zərbə vurmaq olar, başa olmaz. Amma ayaqla, təbii ki, başa nə qədər istəyirsənsə zərbə vura bilərsən.
dirsə ilə bu epizodlar Palslan Yöndəm Nazimin üzünə zərbə endirmiş ki, çevirilərkən, yəni qəsdən deməzdim, etdim onu, çevirilərkən, çevirilib zərbə endirərkən əlini çox açmışdı, əli Nazimin üzünə dəydi. Və bununla bağlı hakim inşallah Cəmalovdan Türk idmançısına bir xəbərdarlıq da verildi. Sanki bir növ Nazim Turdiyev Türkiyə idmançısını özündən çıxarmağa çalışır, yəni əli ilə sinəsinə işarə etməklə nə qədər istəyirsən zərbə vur, bu zərbələrə hazıran mesajını verir. Zərbələrdən yayınır, elə ki, Nazim əllə başa zərbə var, yəni çənə nahiyyəsində edilən bir zərbə. Alparslan Yöndəmdən bu arada ikinci hissədə başa çatdı, hörmət tamaşaçılar. Bir ay qeyd edim, yəni gördən qədər ilə qaydalara əsasən əllə başa zərbə indirmək olmaz. Yəni, Kyokushinkai idman növünə xas olan bir element kimi bu amili nəzərə almaq lazımdır. Sonuncu, üçüncü round başlayacaq. Hər döyüşün sonunda, yəni döyüşlərin qalibi mükafatlandırılacaq öz yerində və yekunda da komandalar ringə çağırılacaq və qalib komanda ayrıca da təltif olunacaq. Yəni, 5 döyüşdür. Yəni, bu dostluq görüşündə qələbə qazanmaq üçün 5 döyüşün üçündə üstün olmaq kifayətdir. Yəni, fərq yoxdur Azərbaycan və ya Türkiyə. Təbii ki, bir dostluq görüşüdür qardaş ölkə təmsilçiləri ilə. Bu mənada qalib gələn də bizik, uduzan da bizik, fərq etməz. Hələ ki, üstün tərəf Türkiyə təmsilçisidir. Bu döyüşdə Alparslan Yöndəmin endirdiyi zərbələrin sayı daha çoxdur. Təbii ki, ilk iki raundda rəqibin topladığı xalların əvəzən çıxmaq lazımdır. Bu mənada Nazim Turdiyevin üçüncü raundda bir qədər fəallaşması başa düşüləndə çevrilər, ayaqlandırılır bir zərbə Türkiyə idmançısından. Tutmaq olmaz ayaqdan. Bu cür zərbələrə Nazim Turdiyevin tez-tez üstünlük verdiyini şahid oluruq. Yəni, xüsusən, haradasa bu cür zərbələrdə capoeira idman növün elementləri də var. Braziliyada yaranmış capoeira idman növü bilirsiniz, yəni rəqs və döyüş sənətinin sintezidir. Yəni, bax, bu cür akrobatik tullanışları çevrilərək ayaqla baş endirilən zərbələr Nazim Turdiyevdən zaman-zaman istifadə olunur. Sadəcə olaraq, tam şəkildə, yəni bu zərbələrin hədəfə dəymədiyini bir çox hallarda görürük. Az vaxt qalıb artıq üçüncü raundda başa çatmalıdır. Bitti artıq. Bəli, bitti görüş. Görək. Bu döyüşün qalibi kim olacaq? Alparslan Yöndəm yoxsa Nazim Turdiyev? Əziz dostlar, artıq bizim ilk görüşü başa çatdı. Qalib indi hakim tərəfindən elan olacaq. Beləliklə, ilk görüşdə qalib gəlir. Və
Bəli, gözləmək olardı bunu. Alparslan Göndəm Türkiyə idmançısı ilk döyüşün qalibidir. Və 1-0 Türkiyə önə keçir. Qarşıda hələ daha 4 döyüş var. Az öncə də qeyd etmişdim. Hər döyüş başa çatdıqdan sonra mükafatlandırma olacaq. Və bu döyüşün qalibi olaraq Alparslan Göndəm Türkiyə idmançısına qızıl medal, Azərbaycan idmançısı Nazim Turdiyev isə gümüş medal təqdim olunacaq. Beləliklə, ilk döyüş başa çatır və Türkiyə ilk görüşdə önə keçir. Növbəti döyüşləri gözləyirik. Növbəti döyüşdə kimlər üzə gələcək? İsmail Koç, Türkiyə və Adil Heydəri, Azərbaycan. Bu döyüş, bir daha qeyd edim, daha çox Kyokushinkai karate üslubunda keçirildi. Kifayə qədər sərt bir idman növü sayılır Kyokushinkai karate. Əfsanəvi Ayoma'nın məktəbi. Və görək növbəti döyüşlər hansı üslubda olacaq. Təbii ki, şərq döyüş növləri ilə məşğul olanlar Masutatsu Oyama haqqında eşitməmiş deyillər. Kyokushinkai idman növünün yaradıcısı da Masutatsu Oyama və bildiyim kimi birinci döyüş məhz bu üslubla keçirildi. Gözləyirik digər görüşləri. İkinci döyüş, İsmail Koç Türkiyə ringin qırmızı küncündə mübarizə aparacaq. Budur, İsmail Koçu görürük, artıq ringdədir. Onun rəqibi, Azərbaycan təmsilçisi Adil Heydəri bir qədər sonra ringə dəvət olunacaq. Adil Heydəri, onun da yəni geyimindən, yəni kimono, qara kəmər, onun da hər halda karatenin hər hansı bir növün ilə, növ üslubunda döyüşəcəyini gözləmək olar. Təbii ki, növlər müxtəlifdir. Shotokan var, az öncəki Kyokushinkai var, yəni karatenin digər növləri var. Gözləyirik, döyüş başlayanda biləcəyik hansı üslubda. Adil Heydəri, Azərbaycan, rəngin göy küncündən mübarizə aparacaq. İnşallah Cəmalov referi idmançıları mərkəzə dəvət etdi.
Təbii ki, döyüşlər bir qədər hardasa tam kontakt formada deyil, yəni ona qeyd edək. Tam kontakt döyüş olsaydı, məlum məsələdir ki, idmançıların hər hansı birinin zədələnmə ehtimalı kifayədir, yüksək olardı. Yəni, demirəm ki, tam belə şov, tam imitasiya etməklə, amma müəyyən qədər heç şübhəsiz ki, sərtlik çərçivəsini artmamaq, keçməmək şərti ilə. Elə həmin üslubdur yenə də. Bu da Kyokushinkai üslubunda keçirilən bir qarşılaşma, bir döyüşdür. Təbii ki, belə yaxın məsafədən kənardan baxdıqda məlum məsələdir ki, ilk sual bu olar. Niyə idmançılar əllə başa zərbə endirmirlər, baş müdafiə olunmur, amma qeyd etdiyim kimi, yəni buna icazə yoxdur. Kyokushinkai idman növündə buna icazə yoxdur. Əllə bədənə zərbə endirmək olar. Amma ayaqla, bədənə, başa deyəsək, yüngül bir zədəsi var. Adil Heydərinin bir qədər axsıyır. Davam etdirə biləcəyimi döyüşü? Bəli, döyüşü davam etdirəcək. Ayağını kizə deyərək mən Adil Heydəri. Əli ilə müdafiə olunduğunda sinə nahiyyəsini bağlayır Adil Heydəri, rəqibin əl zərblərini qarşısını almağa çalışır, amma təbii ki, burada təkcə əli ilə bədəni bağlamaqla iş bitmir. Ayağa, aşağı ətraflara endirilən zərbələr çox böyük ağrılara səbəb olur. Necə ki, elə görürük, İsmail Koçun növbəti ayaq zərbəsindən sonra, ayağın çöl nahiyyəsi endirilən zərbədən sonra Adil Heydəri. Deyəsən, döyüşü davam etdirə bilməyəcək. Bəli, zədə alır Adil Heydəri. Döyüşü davam etdirə bilməyəcək. Ya Kyokushinkai idman növünün əsas elementlərindən biri də budur. Bəzən elə zərbələr endirilir ki, təbii ki, bu rəqibə kifayət qədər ciddi bir xəsarət yetirə bilər, yəni zədə alması nəticələnə bilər. Düzdür, yəni demirəm, bu döyüşlərə az öncə də qeyd etdim, o qədər də sırf sərt döyüş bir formasında keçirilmir. Sərtlikdən bir qədər qaçırlar idmançılar, amma hər halda buna rəğmən yenə də zədələri qaçılmaz olur. 2-0 Türkiyə bu dostluq görüşündə önə keçir. Və bu döyüşün də iştirakçıları mükafatlandırılacaq. Ucuzan döyüşçü gümüş medal, qalib idmançı qızıl medal. Qarşıda isə daha 3 döyüş var, hörmətli tamaşaçılar. Gözləyir yəmin döyüşləri. Və rica edən azından rəhbəri Furaman Muradova qızıl medalı təqdim etsin qalib idmançıya. Türkiyə təmsilçisi İsmail Koç rica edirik. Buyurun. Gör almışlarınızda rica edən xatirə fotosu ödəşimləri. Xatirə fotosu üçün mərkəzə baxan Furaman xanım rica edirik xatirə fotosu. Və bu layihənin həsəyə gəlməsində böyük dəstək olan Milana Hospitala rəsmi tərəfdaş kimi istəyirəm bu diplomu təqdim edək. Ramaxan qəbul edin, təbrik edin, çox sağ olun. Daha bir xatirə fotosu zəhmət olmasa. Çox sağ olun, təşəkkür edin layihənin həsəyə üçün. Gün alışlarınızı idmançılar yolasalar, çox sağ olsunlar.
Beləliklə, mükafatlandırma mərasimi həyata keçirilir. Biz isə başa çatan görüşdən yadda qalan məqamları bir daha izləyirik. Ümumi hesab 2-0 Türkiyə komandasının xeyrinədir və 3-cü döyüş iştirakçıları ringin qırmızı küncündə Türkiyədən Reis Topal ringə dəvət olunur. Komanda hesabında qalib gəlmək üçün artıq Türkiyə idmançılarına qarşıdakı 3 görüşdə cəmi 1 qələbə lazımdır. 5 döyüşdür, təbii ki, 5 döyüşdə ümumi qələbə üçün 3-ü kifayət edir və 2 qələbə qazanılıb Türkiyə idmançıları tərəfindən qalıb 1-i. Reis Topal artıq ringdə, hörmətli tamaşaçılar. Və indi onun rəqibi gələcək. Azərbaycan təmsilçisi Elnur İlyasov ringin göy küncündə. Gözləyirik Elnur İlyasovu. Yusifin oyna-oyna musiqinin sədaları altında ringə daxil olur. Elnur İlyasov görək, oynayamı gələcək. Hər halda müəyyən qədər bir idmançılar bir çox hallarda ringə çıxdıqlarında. Bir qədər şov elementləri qatırlar öz çıxışlarına, yox. Elnur İlyasov nisbətən sakit tərzdə ringə daxil olacaq. Onun əynində kimono yoxdur. Görək, onun döyüş üslubu hansı idman növünə yaxındır. Bu cür geyimlərdə daha çox qaydasız döyüş, yəni MMA, UFC iştirakçıları ringə çıxırlar, düzdür, onların əllərində nazi əlcək olur. Amma Elnur İlyasovda əlcək yoxdur. Görək, Reis Topalla görüşü hansı üslubda olacaq? Bir daha qeyd etmək istərdim. Bu döyüşlər Elbir İdman növü üzrə Elbir İdman Təşkilatının və Dövlət Gömrük Komitəsi İdman Sağlamlı Mərkəzinin təşkil etdiyi Türkiyə və Azərbaycan idmançıları arasında dostluq kuboku yarışıdır. Başladı bu döyüş. Ümumən üslub olaraq bundan əvvəlki döyüşlərə bənziyir. Sadəcə olaraq fərq geyimdədir. İdmançımız Elnur İlyasovun geyimindədir fərq. Bir qədər yaxın döyüşmək lazım olduğu bildirilir Elnur İlyasova. Rəqibin ringin kənarına sıxışdırıb hələ ki Elnur. Reis Topal daha çox müdafiə olunur. Hey!
Bu qələbə Azərbaycan komandası üçün çox vacibdir. Çünki Türkiyə idmançısı qalib gəlsə, ümumi hesab artıq 3-0 olacaq ki, bu da məlum məsələdir ki, Türkiyə komandasının qalibiyyəti deməkdir. 5 döyüşün üçündə qələbə qazanmaq ümumi komanda hesabında qalibiyyət deməkdir. Birinci raund bitdi, idmançımızın üstünlüyü şəraitində keçdi ilk raund, Elnur İlyasov. Birinci raundda üstün oldu deyə bilərik. Düz, bəzi zərbələrdən yayına bilirdi Türkiyə idmançısı. Amma ümumən idmançımızın aktivliyi göz qabağındadır. İkinci raund. Rəqibə qətiyyən manevr imkanları vermək lazım deyil. Gördüyümüz kimi Türkiyə idmançısı daha çox müdafiə haqqında düşünür. Olmaz. Yəni burada rəqibi yıxmağa çalışır Türkiyə idmançısı Rəis Topal və hakim ona xəbərdarlıq edir. Çəki baxımından məlum məsələ ki, Türkiyə idmançısı daha ağır çəkildi. Elnur İlyasovla müqayisə etdikdə. Amma gördüyümüz kimi, çəkinin hər hansısa bir önəm kəsb etmədiyini nümayiş etdirir Elnur İlyasov. Rəqibindən daha fəaldır. İkinci raundda sona yaxınlaşır artıq. Açıq döyüşdən hələ ki, qaçır Türkiyə təmsilçisi Rəis Topal. Kənardan məşqçinin yəni, başı boşdur ifadəsini sözün hərfi mənasında qəbul etməməyiniz xahiş olur, hörmətli tamaşaçılar. Təbii ki, baş boşdur dedikdə bu o anlama gəlir ki, baş müdafiəsizdir. Yəni, Türkiyə idmançısı başını qoruya bilmir. Buna görə başa zərb endirməyin lazım olduğunu bildirirlər Elnur İlyasova. Yorulub artıq Türkiyə idmançısı, üstəlik zərbələri təbii ki. Öz sözün deyir və döyüşü davam etdirə bilməyəcəyini etiraf etdi Rəis Topal, Türkiyə idmançısı. Və bu isə o deməkdir ki, Elnur İlyasov bu döyüşü qələbə ilə başa vurur. Ümumi hesab 2-1 Azərbaycan komandası, Türkiyə komandasının xeyirlədir. Əgər bu görüşdə Türkiyə idmançısı qalib gəlsəydi, o halda ümumi hesab 3-0 olacaqdı ki, bu da Türkiyə komandasının növbəti 2 görüşün nəticəsi nasıl olmayaraq bu dostluq görüşdə qələbə qazanması anlamına gələcəkdi. Amma hələ intriqa qalır. Elnur İlyasovun qələbəsi ümumi hesabı 2-1 edir. Bu döyüşün iştirakçılarına da mükafatlar təqdim olunacaq. Qızıl medal Elnur İlyasova, döyüşün məqlub olaraq gümüş medal Rəis Topala Türkiyə idmançısına verilir. İdmançılara medallar təqdim olunur.
Təşəkkür edirəm. Bir qədər sonra 4-cü döyüş iştirakçıları. Ringə dəvət olunacaqlar. Gözləyirik 4-cü döyüşü. Əgər bu 4-cü döyüşdə Azərbaycan idmançısı qalib gəlsə, artıq hər şey sonuncu qarşılaşmada məlum olacaq. Yox, əgər Türkiyə idmançısı qalib gəlsə, bu artıq 3-cü qələbə demək olacaq. 3-cü qələbə isə Türkiyə komandasına qələbə qazandıracaq. 4-cü döyüş iştirakçıları növbə ilə ringə dəvət olunurlar. Öncə Türkiyə tərəfdən rəngin qırmızı küncə dəvət olunur Vahid Rıza. Növbəti iştirakçı bu döyüşün ikinci iştirakçısı Azərbaycan tərəfdən Arzu Babayev rəngin göy küncünə dəvət olunur. Arzu Babayev sakit tərzlərinə doğru addımlayır. Dördüncü döyüş. Vahid Rıza Arzu Babayev. Birinci raund başlayacaq. Ehtimal etmək olar ki, ümumən, yəni döyüşlərin hansı üsulda keçiləcəyi vahid bir qayda şəklində öncədən razılaşdırılıb. Yəni, fərqli döyüşlər yox, fərqli üsullar yox. Yalnız bir üsulda, Kyokushinka üsulunda döyüşlər izləyəcəyik. Bəlkə də, yəni, demək istədiyim olur ki, yəni, bu döyüşlər Kyokushinka idman növünə yaxın, yəni ona bənzər bir üsulda keçirilir. İlk zərbə Arzu Babayevdən. Aşağı ətrafı ayağını çönləndirilən bir zərbə. Bir qədər daha sürət o qədər yüksək deyil və indi burada Arzu rəqibin başına ayasına bir neçə zərbə endirir. Knockdown. Amma tez özünə gəlir Türkiyə təmsilçisi Vahid Rıza. Daha bir zərbə. Çox fəal başlayıb döyüşə. Arzu Babayev. Başa daha bir zərbə. Olduqca qüvvətli zərbələr, rəqibin başına ayaqla indirilən zərbə. Və salam. Döyüşü davam etdirə bilmir artıq Türkiyə təmsilçisi Vahid Rıza. Və Arzu Babayevin zərbələri qarşısında heç bir raund belə tab gətirə bilmədi Türkiyə təmsilçisi Vahid Rıza. Və bu döyüşün qalibi Arzu Babayev, Azərbaycan. Hələ ki, ən tez başa çatan döyüşdür. Bundan əvvəlki 3 döyüş bu qədər qısa olmamışdır.
Ümumi hesab 2-2 oldu tamaşaçılar. Və hər şey sonuncu döyüşdə müəyyənləşəcək. İdmançılar da mükafatlandırılacaqlar. Və tədbirin iştirakçıları arasında müxtəlif peşə sahələri üzrə qonaqlar var. Nurəddin Mehdixanlı, Firuzə İvadova. Hörmətli aktyorumuz və müğənnimiz idmançıları mükafatlandırmaq üçün ringə dəvət olunurlar. Qızıl medal Arzu Babaya və gümüş medal Vahid Rızaya təqdim olunacaq. Dörd döyüş başa çatdır tamaşaçılar. Qaldı sonuncu 5-ci döyüş. Və təbii ki, qonaqların özləri də xatirə diplomu ilə təltif olunurlar. Biz isə az öncə başlatan döyüşdən yadda qalan məqamları bir daha izləyirik. Vahid Rızanın endirdiyi zərbələr qarşısında, daha doğrusu Arzu Babayevin endirdiyi zərbələr qarşısında Vahid Rıza tab gətirə bilmədi Türkiyə idmançısı. 2-2 5-ci döyüş. Öncə Türkiyə idmançısı dəvət olunacaq. Qasım Yarçıoğlu rəngin qırmızı ikinci. Və rəngin göy ikinci Azərbaycan Andy Hug ləqəbli Mübariz Həsənov. Öncə Qasım Yarçıoğlu. Veteran idmançı Qasım Yarçıoğlu. Son vaxtlar xüsusilə geniş kütlə tərəfindən bəyənilən Dombra musiqisinin sədaları altında ringə gəlir Qasım Yarçıoğlu. Mübariz Həsənov. O da mı veterandır, yoxsa daha gəncdir? Hər halda. Üz cizgilərindən daha gəncdir Mübariz Həsənov. Qasım Yarçıoğlundan. Bu sonuncu döyüşdür. Qasım Yarçıoğlunun geyimi onun uşu idman növünün. Uşu idman növü ilə üslubunda döyüşəcəyi anlamına gəlir. Yəllə bu cür geyim tərzi uşu idman növünə xastır. Yəni, uşunun da növləri var. Bir məsələ var, yəni uşunun var. Uşu sanında bir uşu taulu. Taulu daha çox adasa kata elementlərini nümayiş etdirir. Qasım Yarçıoğlunu görürük. Amma uşu sanında növündə isə burada boks, güləş, karate, yəni bu idman növlərinin rəhbərlə təşkil olmuş bir növdür. Yəni orada baş geyimi, qoruyucu jilet, ayaqlarda qoruyucu, əldə əlcək. Noşusanda idman növünü. Haradasa, yəni bu geyim üslubu məhz bu cürdür, amma
Görürsünüz Kasım Yarışoğlu'nun Uşu ve Kunfu. Hər halda Kunfu adlandırır. Yəni, qeyd etdim, yəni Uşu Taolu bu daha çox nümunəvi çıxışlardır, amma dəqiqləşdirim, Kasım Yarışoğlu Kunfu idman növündə döyüşəcək, veteran idmançı. Baxaq görək, bu döyüşdə nələr baş verəcək. O ki, qaldı Mübariz Həsənova. Ehtimal etmək olar ki, o da Kyokushinkai idmanını döyüşəcək. Yəni, Kyokushinkai Kunfuya qarşı. Fikir verirsinizsə, idman duruşlar da fərqlidir. Başa dəymədi ayaq zərbəsi, sinəyə dəydi bu episodda Mübariz Həsənovdan. Olmaz bu cür, yəni rəqibdən tutmaq, bu cür yaxın məsafəli bir növ boksda. Klinç deyilir, yəni klinçə girmək olmaz, təbii ki, məsafədən döyüşmək lazımdır. Ayağı sürüşür Türkiyə idmançısının, Kasım Yarışoğlunun. Təbii ki, burada Mübariz Həsənovun hər hansısa bir təması yox idi, zərbəsi yox idi. Hər şey qaydasındadır, deyir Qasım Yarışoğlu. Yox, yox. Qaydasında deyil. Döyüşü dayandırmaq istəyini bildirir Qasım Yarışoğlu, hörmət tamaşaçılar. Bu isə deməkdir ki, 5-ci döyüşdə Mübariz Həsənov Azərbaycan təmsilçisi qalib gəlir. Və ümumi hesab 3-2 olur. Bu dostluq görüşündə Azərbaycan komandası 3 hesabı da üstün olur, amma döyüşün əvvəllər, döyüşlər başlamazdan öncə demişdim. İstənilən halda, yəni qalib gələn də bizim, yəni bu döyüşdə qalib gələn də bizim ki, uzan da bizim ki, 5-ci döyüş Mübariz Həsənovun qələbəsini yekunlaşır idmançılara. Mükafatların üzrə təqdim olunacaq. Ardınca hər iki komandanın üzvləri ringə dəvət olunmalıdırlar və ümumi komanda hesabının da qalibi mükafatlandırılacaq. Öncə döyüş iştirakçıları. Xoş gəlməsiniz və Yolunuzun əvvəri əlgilərə qızıl medalları təqdim edəsiz Astafan Kəkəmçisi. Mübariz Həsənovun bu qarşılarınız. Qadılışmalarınızı təqdim edəcək olan xoş gəlməsi təqdim edəm və rica edin gümüş medalları təqdim edəsiz Türkiyə Kəkəmçisi. Xatirə şəkili çəkiləcək və ardınca da qeyd etdiyim kimi bir qədər sonra komanda olaraq Azərbaycan və Türkiyə idmançıları ringə dəvət olunacaqlar. Bu görüşdə 3 hesabı ilə Azərbaycan komandası üstün oldu. Budur komandalar. Ringə dəvət olunurlar, hörmət tamaşaçılar. İndi bu cür komanda yarışları divar-divara adlandırılır idmançılar arasında.
və daha çox sayda qalib gələn komandan üzvləri təbii ki, üstün olurlar. İlk iki görüşdə Türkiyə idmançıları qalib gəldilər. Alparslan Göndəm və İsmail Koç qələbə qazanmaqla. Türkiyə komandasını 2-0 önə keçirdi, amma ardınca Ömür İlyasov, daha sonra Arzu Babayev və ən son görüşdə Mübariz Həsənov qələbə qazanmaqla. Yekunda Azərbaycan komandasının 3 hesablı qələbəsini təmin etdilər. Beləliklə, komanda üzvlərini bir daha qeyd edim. Nazim Turdiyev, Adil Eydəri, Elnur İlyasov, Arzu Babayev, Mübariz Həsənov Türkiyə komandasından Alparslan Göndəm, İsmail Koç, Rəis Topal, Vahid Rıza və Qasım Yarçı oğlu. Mükafatlandırma mərasimi üçün Elbir İdman Təşkilatının prezidenti Elçin Çobanzadə və Xətai rayon Yeni Azərbaycan Partisi sədri millət vəkili Hüseyin Balandir Ələmov ringə dəvət olunurlar. Əziz qonaqlar, tədbirimiz artıq sonlanmağa yaxın. Həm burada ən əziz dostlarımı görürəm. Tamaşaçılar sırasında idman görkəmli, köşəkar idmançılar dayanışır. İş adamları, incəsənət xadimləri, biz nümayəndələri, millət vəkilləri, rezidentlərin ən tanınmış simaları var. Buna görə hər birinizə dəyərli təşəkkür edirəm öz adından. Sağ olun, var olun. Belə, yaxınla. Və bildiyinizə görə, 2 gündən sonra Respublikamızda çox önəmli bir gündür. Mənə elə gəlir ki, Azərbaycan gənci olaraq, Azərbaycan İmran Təşkilatının sədri olaraq mənim öhdəmə düşür ki, mən arxamda gələn komandaları gəncləri Cənab Prezidenti dəstəkləməyə çalışıram İlhan Əliyevə. Və kuboku təqdim etmək üçün mən düşünürəm ki, Hüseyin Balmer, bir söz deyim. Mən bayaq kişilə dedim ki, hər iki komanda bizimdir. Türkiyə də bizimdir, Azərbaycan da. Mən dedim ki, bu güclü qalib gəlsin. Sözün hər gün arasında güclü Azərbaycandır, Azərbaycan qalib gəlsin. Mən ona baxmayaraq hər iki komandanı təbrik edirəm. Bunları arz edirəm. Çünki bu idman növü çox gəncdir. İnşallah bir nesildən sonra çoxluca bu idman ustaları yetişəcək. Təbrik edirəm, uğurlar arz edirəm. Sağ ol. Beləliklə, mükafatlandırma mərasimi həyata keçirilir komanda olaraq, komanda yarışında qalib olaraq, ülke hesabı ilə Türkiyə yamaq üzərində qələbə qazan Azərbaycan komandası bu dostu görüşünün qalibi olur, hörmət tamaşaçılar. Bir daha qeyd etmək istəyirəm, bu yarış, bu dostu görüşü, Elbir İdman növü üzrə Elbir İdman Təşkilatının və Dövlət Gömrük Komitəsi İdman Sağlamlı Mərkəzinin təşkil etdiyi Türkiyə və Azərbaycan idmançıları arasında dostluq kuboku yarışı idi və bu mükafatlandırma mərasimi ilə tədbir başa çatacaq. CBC Spor kanalı olaraq bu dostluq görüşündən reportajımızın da artıq sonuna gəlib çatır hörmət tamaşaçılar, amma təbii ki, öncə mükafatlandırmanı gözləyək. Və budur, kubok təqdim olunur Azərbaycan komandası olaraq bu dostluq görüşünün qalibi olaraq idmançılarımız, hörmət tamaşaçılar. Burada da dostu görüşün yayımızı, reportajımızı başa çatırırıq. Növbəti yarışlarda, növbəti tədbirlərdə görüşmək ümidilə. Sağ olun, salamat qalın. Çekiliş hüququ.
izlədiyiniz üçün çox sağ olun, hər birinizi təbrik edirik.